Rusiya hava hücumundan müdafiə sistemleri ötən gecə Kırım üzərində Ukraynaya məxsus 38 pilotsuz uçuş aparatını vurub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bu gecə Ukraynanın 38 təyyarə tipli pilotsuz uçuş aparatı Kırım ərazisində növbəti hava hücumundan müdafiə sistemleri tərəfindən məhv edilib deyə məlumatda bildirilib. Qeyd edək ki, hadisə ilə əlaqədar Kırım körpüsündə nəqliyyatın hərəkəti bir neçə saatlıq müvəqqəti dayandırılıb. Səhər saatlarında körpüdə nəqliyyatın hərəkəti yenidən bərpa edilib.